Xəbər verdiyimiz kimi, dünən 7-ci çağırış Milli Məclisinin ilk iclası keçirilib. Toplantıda çıxış edən Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev gələn ildən minimum əmək haqqının və pensiyanın artırılacağını qeyd edib. Məlumat üçün bildirək ki, minimum maaş və pensiyalar sonuncu dəfə 2023-cü ilin yanvarında artırılmışdı. Son illərin inflyasiya tempini nəzərə alsaq, artım nə qədər ola bilər? Reallıq TV xəbər verir ki, iqtisadçı ekspert Xalid Kərimli açıqlamasında gözləntilərin 10-15% aralığında olduğunu deyib. Hazırda nəzərdə tutulan artımla bağlı konkret rəqəm demək mümkün deyil. Hökumət bütün imkanlarını və son illərdəki bağlaşmanı nəzərə alacaq. Pensiyalar və minimum əmək haqqı sonuncu dəfə 2023-cü ilin yanvarında artırılıb və bugünə qədər həmin rəqəmlərdə dəyişiklik olmayıb. 2023-cü ildə inflyasiya 8,8% olub, bu il isə 4-5% olacağı gözlənilir. Bu da hardasa ümumilikdə 13% təşkil edir. Düşünürəm ki, hökumət minimum 10, maksimum 15% artıma gedəcək. Konkret rəqəmlərlə ifadə etsək, maaşlar 34-51 manat aralığında qalxacaq. Artımın daha yüksək olacağını gözləmirəm. Hökumət öz öhdəliklərini başa düşür və bütün mümkün ehtimalları hesablayacaq.